Bismillahirrahmanirrahim. Herkes selamlayıram. Qəlb fəlsəfəsi tarixində orta əsrlər fəlsəfi, fəlsəfə cərəyanları ilə söhbətimizi davam edirik. Bildiyimiz kimi orta əsrlər fəlsəfəsində üçüncü mərhələ, yəni sxolastik fəlsəfə cərəyanları ilə davam edirdik. Və dedik ki, bu mərhələ tarixində ikinci renesansla paraleldir və demək olar ki, 13-cü əsrdə başlayır və bu başlanğıcın göstəricisi universitetlərin yaranmasıdır və universitetlərin də əsas aparıcıları iki bəlli firqədir və cərəyandır ki, Dominikanlarla Fransiskanlar cərəyanıdır və hər birinin də özünə məxsus şəxsiyyətləri var ki, Dominikanlarda əsas şəxsiyyət Albert Magnus idi və Akvinyalı Thomas idi və Eckhart-dı ki, biz bu iki şəxsiyyət haqqında danışdıq. Eckhart haqqında, çünki tam irfani və mənəvi cərəyana aid olduğuna görə sonra söhbət edəcəyik. Və Fransiskanlar cərəyanında da şəxsiyyətlər, əsas şəxsiyyət Bonaventura-dır və Dancy Scots-dır, həmçinin Okamlı William-dır ki, bunlar da demək olar ki, və Suarez-di, hardasa, yəni bunlar da ciddi şəxsiyyətlərdir ki, mən bunlar haqqında danışmağa başladım və Bonaventura haqqında və Bonaventuranın Fransiskanların əsas təsisçisi, təsisçi, yəni elmi təsisçisi, yoxsa Fransiskanların təsisçisi Fransisdir ki, bu haqda danışmışıq. Amma elmi və fəlsəfi cərəyanın əsas Fransiskan şaxəsinin əsas şəxsiyyəti Bonaventura idi ki, biz onun haqqında söhbət etdik. Amma bu günləri digər bir Fransiskan cərəyanının digər bir şəxsiyyəti haqqında söhbət edəcək. O da John Duns Scotus-dur, yəni Scots-dır. Ki, bu şəxsiyyət demək olar ki, ciddi fiqurlardan biridir, ciddi şəxsiyyətlərdəndir ki, 1266-cı ildə dünyaya gəlib, 1308-ci ildə dünyasını dəyişib, yəni 12-ci əsrin sonu və 13-cü əsrin əvvəllərinə təsadüf edir həyatı. İngiltərənin şimalı Şotlandiyadandır və demək olar, bunlar ingilis filosofları sayılırlar. Oxfordda təhsilini alıb və riyaziyyatı həddindən artıq çox bağlı bir şəxsiyyətdir və Oxfordda təhsil alması təbii ki, heç də təəccüb doğuran deyil, çünki Oxford Fransiskan cərəyanının mərkəzi sayılır. Ömrünün sonlarında, demək olar ki, ömrünün sonlarında, amma Paris Universitetinə gedir və orada tədris edir və oranın əsas müəllimlərindəndir. Demək olar, bunlar hamısı Bonaventura-da düzdür, Paris Universiteti haradasa Dominikan cərəyanının mərkəzidir, amma Fransiskanlar müəyyən bir müddət Oxfordda çalışdıqdan sonra görürük ki, Paris Universitetinə yönəlirlər və Bonaventura da Paris Universitetində çalışır və Dancy Scots da Paris Universitetinə gedir, ömrün əlbəttə sonlarında. Ümumiyyətlə, bu əsr, yəni 13-cü, 14-cü və 15-ci əsrlər çox-çox ciddi, yəni elə bir keçid dövrü kimi bunu ola bilsin ki, biz göstərə bilək. Yəni, həddindən artıq ciddi dövrlərdir. 13-cü əsrdə biz fəlsəfənin yüksəlişini, universitetlərin bərpasını görürük, amma 14-cü əsrdə haradasa yenidən etiraz
sədaları səslənir. Yəni mövcud cərəyanlara, fəlsəfə daxili cərəyanlarına etiraz sədaları səslənir və bu etirazın da demək olar baş qaldırması dans eskatistan mənşələnir. Sonra Okamlı William'a keçir və 14-cü əsr demək olar etiraz əsridir. 15-ci əsr hardasa yenə də çaşqınlıq və bir növ həm tənəzzül, həm ehya, yəni get-gəl dedilər, fəlsəfə və elm tənəzzül edir. Yenidən bir qism tərəfindən ehya olunur, deyəcəyik, Suarez tərəfindən yenidən ehya olunur, amma müvəqqəti şəkildə və 16-cı, 17-ci əsr daha orta əsrlərin bitib yenidən 3-cü Rənesansın və yeni dünyanın bərpasıdır, yəni orta əsrlər son vaxtlarını yaşayır. Yəni biz indi elə bir mərhələni demək olar ki, danışırıq. Hardasa yəni bu yeni dünyanın indiki mərhələ, xolastik mərhələ 13-14-cü əsrlər və sonra da 15-ci əsrlər, yəni Rənesansın yaranmasının zəminidir və Rənesansın yaranmasının əsas şəraiti məhz bu dövrlərdədir. Hər halda, yəni mən bu girişi qeyd elədim ki, biz Dans Eskatsla tanış olaq biraz da. Dans Eskats demək olar ki, etirazçı qismindən sayılır. Yəni çox azad fikirli insandır, müstəqil fikirli insandır. Yəni Fransiskan olmasına baxmayaraq bir çox məsələlərdə ki, Fransiskan nəzəriyyələri ilə fikri üst-üstə düşmür. Həmçinin digər tərəfdən Dominikan tərzi təfəkkürünü qəbul etmir. Yəni bəzi hallarda onlarla, bəzi hallarda bunlarla fikri üst-üstə düşür. Bəzi hallarda Dominikanla, bəzi hallarda Fransiskanlarla fikri üst-üstə. Yəni bu göstərir ki, şəxs və mütəfəkkir azad fikirli insandır və təbii ki, hər hansısa bir firqəyə bağlı olması onun fikrinin istiqamətində mane deyil, yəni təsirli deyil. Bəzi məsələlərdə Bonaventuranı qəbul edir və bəzi məsələlərdə inkar edir. İndi ara-sıra nəzərlərinə işarə etdikdə tanış olacaq. Hər halda sonradan tarixdə tanınmış Okamlı William'a çatdıqda ki, Okamlı William daha şəffaf və aşkar şəkildə orta əsrlərin tənqidçisidir. Yəni Okamlı William birbaşa Okamlı William deyil. Okamlı William demək olar ki, orta əsrləri olan tənqidini Dans Eskatistan qidalanır, Dans Eskatistan alır. Yəni Dans Eskat ciddi tənqidçilərdən sayılır. Məsələn, görürük ki, fitri mərifəti Eskats qəbul etmir, işraq nəzəriyyəsini qəbul etmir. Bunlar tamamilə Fransiskanlarda oturuşmuş nəzəriyyələrdir. Halbuki Dans Eskats Fransiskan olmasına baxmayaraq işraq nəzəriyyəsini, nur nəzəriyyəsini, nə bilim, fitri mərifət nəzəriyyəsini qəbul etmir. Hər halda feyz məsələsi, ilahi feyz, Allahın feyzi Eskats üçün çox əhəmiyyətlidir. Amma hesab edir ki, Allahın feyzi heç onun ixtiyarına mane olmamalıdır. Allah tam ixtiyar sahiblidir. Və Aristotel əxlaqına tamamilə ziddir. Aristotel əxlaqını naqis hesab edir. Yəni hesab edir ki, Aristotel əxlaqı tam deyil və hərəkət dəlili naqisdir, qüsurludur və Allahı isbatlaya bilməz. Baxın, bu yanaşmalar tamamilə tənqidi yanaşmalar tamamilə bu göstərir ki, ümumiyyətlə çox ciddi şəkildə məsələlərə tənqidli yanaşır və hər şeyi rahat şəkildə qəbul edən bir şəxsiyyət deyil. Amma nəzəriyyələrinə gəldikdə Dans Eskatsın Eskotos və yaxud o tələffüz etibarıyla nəzəriyyələrinə gəldikdə bilməliyik ki, müxtəlif sahələrdə, yəni hər halda Məsihi alim, mütəfəkkir, filosofudur. Hər halda Allah mövzusunda ciddi nəzəriyyələri var. Allahın sifəti, Allahın varlığı, baxın bunlar. Və fəlsəfədə vücud şünaslıq mövzusunda
Və həmçinin əxlaq sahəsində ciddi nəzəriyyələrə sahibdir, iradə və ixtiyar mövzusunda, siyasi-ictimai nəzəriyyə çox-çox ciddi siyasi-ictimai məsələlərə toxunur ki, mən qısa da olsa bir neçə söhbətdə buna işarə edəcəm, amma Allah mövzusunda ən əvvəl, yəni Allah, yəni mərifətşünaslıq, Allah mövzusundan qabaq, mərifətşünaslıq sahəsində epistemologiyada və mərifətşünaslıqda mərifətin əldə olunma prosesində Dans Scots firqəsi və o cərəyanına görə gərəkdir ki, belə deyək, cərəyanına görə gərəkdir ki, fitri mərifət və yaxud rasional bir mərifətin, rasional yəni sonradan Avropada, yəni toparlanmış rasional bir təfəkkürün tərəfdarı olmalıymış. Amma görürük ki, mərifət epistemologiyada tamamilə Aristotel və yəni Platon belə deyək də epistemologiyada və idrak nəzəriyyəsində Platona yəni yer tutduğu cərəyan Platona tərəf olmasını tələb edir. Amma Aristotellə bu məsələdə tərəfdir. Aristotelə tərəfdir və Aristotel və Aquinalı Tumas idrak nəzəriyyəsini qəbul edir. Və Aquinalı Tumasda idrak nəzəriyyəsi haqqında biz izah vermişdik ki, Aquinalı Tumasdakı həmçinin Aristotel və Aquinalı Tumas sonradan İslam fəlsəfəsində idrak nəzəriyyəsi zigzag bir hərəkətdir, yəni amprist idrak nəzəriyyəsi ilə başlayır və rasional idrak nəzəriyyəsi ilə davam edir. Yəni konsepsiyalar sahəsində idrak təcrübədən başlayır, hərəkət edir və propozisiyalar sahəsində isə rasional və əqli idrakla öz hərəkətini və istiqamətini davam edir. Bu idrak nəzəriyyəsində, yəni həm Aristoteldə, həm Aquinalı Tumas sonra İslam fəlsəfəsində demək olar bu formadadır. Ki, əlbəttə, əvvəl İslam fəlsəfəsində, sonra Aquinalı Tumas, yəni İslam fəlsəfəsindən qidalanır. Dans Scots da bu nəzəriyyənin tərəfdarıdır. Yəni mən, çünki Aquinalı Tumasa geniş izah vermişəm deyənə, indi işarə edib xatırladıram ki, vaxtımızı çox bu məsələyə sərf eləməyək. Amma hər halda yenə də qeyd edirəm ki, yəni konsepsiyalarda, yəni mən hər hansı bir hökmə olmadan, ümumiyyətlə ilkin tanışlığım təcrübədəndir. Mən əvvəlcə görməliyəm, eşitməliyəm, baza yığmalıyam və sonradan o konsepsiyaları, yəni tək kəlmələri mən baza yığdıqdan sonra onları bir-birinə əlaqələndirib cümlə və propozisiyalar və hökm formatında təqdim edirəmsə, bu ancaq alınışı, daha bu təcrübəyə aidiyyatı yoxdur. Baxın, bu gedişat, yəni əvvəldə his və təcrübə və sonradan ağıl davam edir. Bu, hardasa korrespondens nəzəriyyəsinin epistemologiyada əsas istiqamətlərindən biridir ki, Dans Scots da bu nəzəriyyənin, yəni Aristotel və Tumas nəzəriyyəsinin sahibi tərəfdarıdır. Ümumiyyətlə, fitri mərifəti qəbul etmir, tamamilə Fransiskanlara əks olaraq var. Fransiskan da özü, amma Fransiskan olmasına baxmayaq, ona görə girişdə də qeyd elədim ki, indi ara sıra söhbət getdikcə, harda öz belə yer tutduğu cərəyandan harda ayrılır. Baxın, bu ayrıldığı yerlərdən biridir. Yəni, Fransiskan cərəyanı fitri mərifətin tərəfdarıdır, amma Dans Scots Fransiskandır, amma fitri mərifəti qəbul etmir. Bu mərifət şünaslığıda bu qədər, amma vücud şünaslığa gəldiydi isə, yəni antologiyada da Dans Scots'ın özünə xas bir mövqeyi var. Ümumiyyətlə, bu həmişə mövzu, həmişə bəhs obyektidir ki, fəlsəfənin mövzusu nədən ibarətdir? Fəlsəfənin mövzusu qeyri-maddi varlıqlardır, yoxsa vücud xalis və mütləq vücuddur. Bu, Aristoteldə, Aristotel fəlsəfənin mövzusu danışarkən bir mənalı olaraq qeyd etmədiyinə görə, sonradan da tarixdə haçalanma və şaxələr yaranıb ki, görəsən Aristotel nəyi deyib, yəni fəlsəfənin mövzusu
mövzusu qeyri-maddi varlıqdır, yoxsa fəlsəfənin mövzusu xalis vücuddur. Yəni bu iki nəzəriyyə həmişə tarixdə olub. Bəziləri hesab edirlər fəlsəfənin mövzusu mücərrəd və qeyri-maddi varlıqlardır. Məsələn, İbn Rüşdçülər, Latın İbn Rüşdçüləri və İbn Rüşdün özü ki, Aristotelin şərhçisidir, yəni hesab edir ki, fəlsəfənin mövzusu qeyri-maddi varlıqdır və buna görə də fəlsəfəni ilahiyyat biz adlandıra bilərik. Və çünki ilahiyyat, yəni maddənin fövqündə olan varlıqları araşdıra bilən elm. Amma digər bir nəzəriyyə bundan ibarət ki, fəlsəfənin mövzusu vücuddur. Yəni vücud o heç bir qeyd və şərti olmayan vücud. Yəni elə bir vücud ki, o maddi qeydlə qeydlənmir. Elə bir vücud ki, o riyaziyyat, fiqur, ədəd qeydi ilə qeydlənmir. Amma vücud xalis vücud, yəni heç bir qeyd və şərti olmayan vücud fəlsəfənin mövzusudur ki, bu nəzəriyyədə İslam fəlsəfəsinin demək olar ki, əksər İslam fəlsəfəsində əsas yer tutan və qalib nəzəriyyə bu nəzəriyyə oldu. Sonradan İbn Rüşd İslam cərəyanına aiddir, amma onun nəzəriyyəsi qalib olmadı və fəlsəfənin xalis vücuddan ibarət olması sonradan qalib olur. O da İbn Sina və Farabiyə görə ki, İbn Sina və Farabi və sonradan ardıcıllara hesab etdilər və qeyd etdilər ki, fəlsəfənin mövzusu qeyri-maddi varlıq deyil, fəlsəfənin mövzusu xalis vücuddur. Baxın, bu mübahisələr və həmişə tarixən olub və nə üçün bunu mən demək məcburiyyətindəyim ki, Dans Eskatsın da hardasa mövqeyi bəlli olsun. Çünki Dans Eskats da ikinci nəzəriyyənin tərəfdarıdır. Yəni İbn Sinanın qəbul etdiyi nəzəriyyənin tərəfdarıdır. Dans Eskats da hesab edir ki, fəlsəfənin mövzusu xalis vücudu qeyd və şərtsiz olan vücud konsepsiyasıdır və qeyri-maddi varlıqlar fəlsəfənin mövzusu ola bilməz. Nə üçün? Çünki qeyri-maddi varlıq dedikdə onlardan biri, yəni ən əsası Allahdır. Yəni biz desək ki, fəlsəfənin mövzusu Allahdır, qeyri-maddi varlığı, yəni Allahdır. Mövzu heç vaxtı öz elmin mövzusu, heç vaxtı o elmin məsələsi ola bilməz. Çünki elm hər hansısa bir mövzu haqqında danışırsa, yəni o mövzunun ətrafına, o mövzuya aid olan məsələlər haqqında danışır. Amma hər hansısa bir elmin mövzusu digər bir elmin məsələsi olmalıdır. Bu təbii bir şeydir. Yəni bəzən postulatlar və aksiyomlar nə deməkdir? Postulat və aksiyomlar bundan ibarət ki, yəni hər hansısa bir elmin öncədən qəbul etdiyi təməl fikirlər və təməl prinsiplər ki, o təməl fikirlər, o prinsiplər o elmin özündə təbii ki, söhbət oluna bilməz. Məsələn, fizikada biz cisimdən bəhs edirik. Cismin mövcudu olub-olunması haqqı bizi maraqlandırmır. Yəni, fizik üçün maraqlı deyil. Cisim mövcuddur, mövcud deyil. Yəni, mübahisə və mücadilələr aparsın, maraqlı deyil. Cismin xasiyyəti haqqında danışır. Əriyir, ərimir və s. və ilaxır müəyyən bir dərəcədə, hansı keyfiyyətdədir, hansı keyfiyyətdə deyil. Həmçinin, yəni cismin xasiyyəti haqqında, amma cismin öz mahiyyəti haqqındakı mövzudur. Mövzunu təbii ki, araşdırmalı. Bu mövzunu araşdıran digər bir elm olmalıdır. Ona görə fizikada cism aksiom olaraq qəbul, yəni cismin mövcudiyyəti aksiom olaraq qəbul olunur. Yəni hesab edilir ki, cism mövcuddur ki, söhbət olunur da ətrafı xasiyyəti haqqında. Yəni aksioma deməli aksiomlar və yaxud postulatlar, bunların bir-birinə fərqi var, indi yeri deyil. Mən İslam fəlsəfə söhbətlərində bunların geniş fərqlərini qeyd eləmişəm. Deməli, aksiomlar, postulatlar hər hansısa bir elmin mövzusu ola bilər, amma o elmin məsələsi ola bilməz və o aksiom postulatlar digər bir elmdə ispatlanmalıdır, bəhs olunmalıdır, söhbət obyekti olmalıdır. Deməli, mövzu, elmin mövzusu o elmin məsələsi ola bilməz. Elm mövzunun məsələləri, xasiyyətləri, xüsusiyyətləri haqqında, özəllikləri haqqında danışır. Mövzunun özünün var olub olmaması, həqiqi olub olmaması haqqında bəhs etmir.
Bu giriş təbii ki lazım idi, mən bunu deyə bilim ki, deməli, hər hansısa bir elmin mövzusu ki, o elmin məsələsi deyil, digər bir elmdə söhbət olunmalıdır. Əgər a priori deyilsə, əgər ispatlanmalıdırsa, o mövzunun ispata ehtiyacı varsa, digər elm bu elmin mövzusunu ispatlamalıdır. Əgər ispata ehtiyacı yoxdursa ki, onda heç yəni daha ispata ehtiyacı yoxdur, elə elmin mövzusu başlanğıc nöqtəsidir. İndi bu girişin bizim mövzumuzla nə kimi əlaqəsi var? Baxın, əgər fəlsəfənin mövzusu Allah olsa, bunu İbn Sina və sonra Descartes da həmən İbn Sinanın nəzəriyyəsini qəbul edir. Hesab eləyir və dəlillə yəni isbatlayırlar ki, əgər Allah və qeyri-maddi varlıq və yaxud Allah fəlsəfənin mövzusu olsa, ya gərək digər bir elmdə, çünki fəlsəfə Allahın özü haqqında danışa bilməz. Çünki Allah mövzudursa da Allah məsələ ola bilməz. Girişdə dediyimiz kimi də gərək Allah aksiom olaraq qəbul olunsun. Aksiom olaraq qəbul olunsa, ya Allah tam heç bir dəlil sübuta ehtiyacı olmayan bir konsepsiya olmalıdır ki, başlanğıc nöqtəsi olsun. Ya əgər dəlil sübuta ehtiyacı varsa, digər elmdə ispatlanmalıdır ki, burada biz onu aksiom olaraq qəbul edirik. Aksiom olaraq və yaxud postulat olaraq qəbul edirik. Halbuki fəlsəfənin fövqündə hər hansısa bir elm mövcud deyil. Fəlsəfə son elmdir, fəlsəfə bütün elmlərin fövqündədir və fəlsəfənin fövqündə digər bir elm yoxdur ki, fəlsəfənin mövzusu. Çünki elmin mövzusunun ispatlanması daha fövqdə dayanan digər elm vasitəsilə olmalıdır. Fəlsəfənin fövqündə də hər hansısa bir elm yoxdur ki, Allahı ispatlasın. Deməli, Allah ispata ehtiyacı olmayan bir varlıq olmalıdır. Descartes deyir, Allah da ispata ehtiyacı olan bir varlıqdır. Yəni, argument obyektidir, dəlillənən bir həqiqətdir. Dəlil və argument ona deyir, yəni ərəb fəlsəfəsinə görə, məntiqinə görə bədihi deyil, yəni nəzəridir, yəni ispata möhtacdır. İspata möhtacdırsa, digər elmdə ispatlanmalıdır ki, halbuki fəlsəfənin fövqündə elm yoxdur. Ya da ispata möhtac olmamalıdır ki, Allahın ispata ehtiyacı var. Yəni, Allah ispatlanmalıdır. Deməli, Allah fəlsəfənin mövzusu ola bilməz. Çox maraqlı və ciddi bir dəlildir, elə bilirəm, məqsədə uyğundur da. Yəni, bu Scotus'un yəni, dəlilidir buna ki, fəlsəfənin mövzusu Allah deyil, fəlsəfənin mövzusu qeyri-maddi varlıq deyil. Çünki qeyri-maddi varlıq olsa, yəni Allah fəlsəfənin mövzusu olsa, təbii ki, özü onu ispatlaya bilməz. Ya ispata ehtiyacı var, ya yoxdur. Əgər ispata ehtiyacı varsa, digər elm ispatlamalıdır. Halbuki fəlsəfənin fövqündə elm yoxdur. Əgər ispata ehtiyacı olmamalıdır ki, halbuki ispata ehtiyacı var. Deməli, fəlsəfənin mövzusu Allah ola bilməz. Baxın, bu, hardasa İslam fəlsəfəsi də yəni belə yanaşır bu mövzuya. Ümumiyyətlə, vücud mövzusunda, yəni vücud sahəsində dedikdə ki, fəlsəfə, yəni vücud haqqında bəhs edir və Descartes da bu nəzəriyyəni qəbul etdi. Məsələ bundan ibarətdir ki, indi bu vücud homonim qismindən sayılır, yoxsa bir mənalı konsepsiyalar qismindən sayılır, yoxsa çox mənalı. Yəni, mən bu fəlsəfənin yenə də mövzularından biridir ki, görəsən vücud, yəni hər bir şeyə mən var, var, var deyirəm, Allah üçün də var işlədirəm, insan üçün də var işlədirəm, insan da var, Allah da var, kitab da var. Bu varlığı mən bir mənalı olaraq bütün obyektlərə isnadı verirəm, yoxsa hər bir obyektə isnadı verdikdə bu varlıq digər obyektdə olan varlıqla məna cəhətindən fərqlənir, yəni homonimdir. Varlıq homonimdir, yəni çox mənalıdır, yoxsa
tək mənalı və bir mənalıdır. İslam fəlsəfəsi hesab edir ki, varlıq, bir İslam fəlsəfəsində iki nəzəriyyə mövcuddur. Kəlamçılar bir nəzəriyyənin tərəfdarıdır və fəlsəfə, filosoflar digər nəzəriyyənin tərəfdarıdır. Yəni, kəlamçılar hesab edirlər ki, varlıq yoxluğa qarşı və yoxluğa antonim belə deyək, yoxluğa qarşı olan varlıq bir mənalıdır. Bir mənalıdır və kəlamçılardan belə başa düşülür ki, yoxluğa qarşı olan varlıq bir mənalıdır, amma hər bir obyektin də özünün varlığı o obyektin eynisidir. Əgər o obyektin eynisidirsə, deməli, hər bir obyekt digərindən fərqlənirsə, varlığı da digər obyektin varlığından fərqlənməlidir. Çünki varlıq mahiyyətin eynisidir. İstər Allah da, istər qeyri Allah da varlıq mahiyyətin eynisidirsə, bu mahiyyət digər mahiyyətdən fərqlənirsə, varlığı da mahiyyətin eynidirsə, bu mahiyyətin varlığı digər mahiyyətin varlığından fərqlənməlidir. Yəni, Həsənin varlığı Hüseynin varlığından, Hüseynin varlığı Əlinin varlığından fərqlənir. Çünki Həsən Hüseyindən fərqlənir. Varlığı da Həsənin eynisidir. Bu kəlamçılarda dans eskat mən, yəni İslam işarə başqa yolumuz yoxdur. Baxın, mən bunu demişəm, yenə də təkrar edirəm ki, keçən dəfələrdə, yəni orta, xüsusilə xolastik fəlsəfədə, xüsusilə üçüncü mərhələdə İslam fəlsəfəsinə baş çəkmə məcburiyyətindəyik. Çünki xolastik fəlsəfə İslam fəlsəfəsindən nəzəriyyələrini iqtibas edir. Həmçinin, ona görə mən burada lazımdır ki, ona da baş çəkimi işarə edeyim. Dans Eskats da hesab edir ki, vücud bir mənalıdır, çox mənalı deyil. Yəni, omonim deyil, vücud bir mənalıdır. Amma elə bir söhbətlərindən başa düşünülür ki, bir mənalı vücudu da İslam fəlsəfəsində, yəni İslam dünyasında olan teologlara uyğun bir mənalılığı qəbul edir. Nə filosoflara uyğun. Belə başa düşünür. Əlbəttə, tam dəqiq demək olmur. Yəni, əldə etmək çətindir. Kapilistonda Dans Eskats haqqında söhbət edərkən tam bəlli yəni, hesab şəffaf olmadığına görə mövqeyini göstərə bilmir, amma hər halda bir mənalı olmanı qəbul edir. Yəni, Bonaventura kimi deyil. Lakin Bonaventura hesab edir ki, vücud omonimdir. Amma Dans Eskats tam əksinə. Dans Eskats hesab edir ki, vücud bir mənalıdır. İndi filosoflar, İslam dünyasındakı filosoflar kimi qəbul edir, yoxsa kəlamçılar kimi, teologlar kimi. İndi bu tamamilə biraz təyini çətindir. Amma hər halda mən işarə elədim ki, bilək ki, Skatsın münasibəti hansı keyfiyyətdədir. Baxın, bu da digər bir məsələ. Mən bir məsələyə də işarə eləyim ki, o da Allahın varlığının isbatı mövzusudur və Allahın varlığının isbatı, mən hesab edirəm, bunu sonra Allahın həm sifətləri, həm varlığı Allah haqqında danışarkən bir yerdə yəni deyərəm. Ondan qabaq gəlin, digər bir məsələyə işarə edeyim. Maddə və surət haqqında və həmçinin individuallıq haqqında olan nəzəriyyəsinə də işarə edeyim və bəhsimi tamamlayayım. Əlbəttə, maddə və surət haqqında deyim, əgər çatsaq individuallıq haqqında danışarıq. Maddə və surət mövzusunda da Dans Eskatsın özünə məxsus yəni yenə də nəzəriyyəsi var. Və bilirik ki, maddə və surət mövzusunda Avqustinin mövqeyi nə idi? Ümumiyyətlə, maddə və surət fəlsəfənin əsas məsələlərindən də, yəni ara sıra biz tarixdə işarə etdik edək bilmişik, yəni Platon maddə və surəti ümumiyyətlə əzəli bilir, Aristotel maddəni əzəli bilir, Avqustin məsihlərə gələndə Avqustin belə deyək, hardasa bir, xüsusi bir bəzirli, mən indi onun
sinonim axtarıram ki tam onu anlada bilim. Yəni rüşeymli maddədən bəhs edir. Yəni nə Aristotel kimi qəyir? Rüşeymli maddə yəni elə bir maddədir ki, tamamilə potensial da deyil, amma hələ aktual da deyil, amma aktual nəsə olma imkanı, amma bir şeydir. Məsələn, rüşeymli maddə. Bu Augustin də demişdi. Augustin xilqəti yəni tərcümə etmək istədikdə bu nəzəriyyənin tərəfdarına çevrilir. Yəni bu nəzəriyyəni icad eləyir ki, xilqət bir dəfə birbaşa yaranıb, bir dəfə mərhələ-mərhələ yaranıb. O rüşeymli maddə həmən birbaşa yaranma prosesidir və sonra rüşeymli maddənin müxtəlif şeylər və müxtəlif formalara dönməsi həmən mərhələ-mərhələ yaranışdır. Bir də rüşeymli maddə də Augustinə təbii ki aid idi. Xan Eskats burada yenə də özünə xas, yəni Eskats hesab edir ki, ümumiyyətlə maddə, yəni bunların hamısında maddə potensialdır da, yəni Platonda da maddə potensialdır, Aristoteldə də maddə potensialdır, Augustinlə də maddə potensialdır, amma Eskats hesab edir ki, maddə ümumiyyətlə potensial deyil, aktualdır maddə. Baxın, maraqlı bir nəzəriyyələrdir. Yəni hələ bu vaxta qədər belə bir şey deyən olmayıb. Eskatsa qədər. Yəni hamı maddəni potensial bilir də, yəni bir şeyin maddəsi yəni nəsə olma imkanı. Nəsə olma imkanı. Yəni, aktual deyil. Dans Eskats hesab edir ki, maddə aktualdır və Allah Taala bu maddəni hətta forma olmasa belə yarada bilər. Çünki qabaqkilarda belə deyildi. Maddə bir şey deyildi yəni. Amma yo, maddə aktualdır Dans Eskatsda və Allah da onu hər hansısa bir forma olmadan. Qabaqkilar gərək mütləq forma olaydı. Hesab edici form olmasa da Allah onu yarada bilər. Buna görə tamamilə özünü ayırır özündən qabaqki cərəyanlardan, bu haqda olan fikirlərdən özünü ayırır. Əlbəttə irad ediblər ki, bu maddə əgər potensialdır, deməli forması var da. Bu ki, forması olmasa yəni həmən surəti var. Hər halda belə bir irad da ediblər. Məyər ola bilsin, yəni Dans Eskatsdan yenə də tam şəffaf deyil. Ola bilsin ki, Dans Eskat maddə dedikdə Platon nəzərə alır. Yəni potensial, yəni tamamilə formalaşmış maddə. Haradasa belə bir şey demək olar. Amma hər halda Dans Eskatsın maddə və surət haqqında olan mövqeyi belədir. Elə biləm, kifayət edər, vaxtımız da tamamlanır. Mən inşallah digər nəzəriyyələrini gələn söhbətimiz, dərsimizdə inşallah davam edəcəm. İndi isə hər kəs Allaha tapşırıram. İnşallah gələn görüşlərdə görüşmək ümidi ilə sağ olun, salamat qalın.